Sağolun, hansı islahatları keçirəcəksiniz siz təyinatlıqdan sonra inşallah? Strategiya, təhsil strategiyası bildik ki, təsdiq olunub. Planlarla ilə bağlı. Azərbaycan Respublikasının 2020 təsdiq olunmuş konsepsiyası var və Təhsil Nazirliyinin bütün işləri həmin ana sənədə uyğun olaraq keçiriləcəkdir. Cənab Hazır, kadr dəyişikliyi gözlənilir. Növbəti sual. Xaricdə təhsil almış jurnalistlərin diplomların təsdiqi prosesində nəsə bir... Azərbaycan Respublikasının... Mikrofonları gəlin biraz gənədə aşağı salaq. Təşəkkür edirəm. Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq bütün prosedurlar həyata keçiriləcəkdir. Təhsil sahəsində, o cümlədən diplomların tanınması sahəsində qanunun tələbləri aylıq tutulacaqdır. Bəs təhsil sahəsində hansı problemlər mövcuddur? Mən bugün çıxışımda bəzi problemlərə toxundum. Çox erkəndir bugün bu məsələ barədə tam fikir bildirmək. Ümumiyyətlə, Təhsil Nazirliyi bu plan əvvəl ən çox tənqid olunurdu dəstliklər mənad edər. Bir neçə dəstlikdə bu yaxında təhsilə, ümumiyyətlə, tədris olunması məqsədə uyğun hesab olunmuyor 5-ci siniflər üzrə 6 dəstlik. Ümumiyyətlə, siz bu sahədə hansı işləri aparmaq planlaşdırırsınız? Dərsliklərə dair Nazirliyin mövqeyi mənim çıxışımda tam şəkildə əks olundu və bilirsiniz ki, son 2 həftə ərzində biz əhalinin təhsil sahəsinə olan marağını və haqqını tanıyaraq ki, hər bir kəsin təhsil sahəsində olan məsələlər barədə məlumat əldə etmək hüququ var. Biz kütləvi informasiya vasitələri ilə bütün sorğuları cavablandırırıq və bu suallar da artıq Nazirlik tərəfindən cavablandırılıbdır yazılı şəkildə. Onlar Təhsil Nazirliyinin web saytında var. Gələcəkdə bu proses davam etdikcə, mən artıq qeyd etdiyim kimi, Təhsil Nazirliyindən çox maraqlı olan qurum yoxdur ki, dərsliklərin keyfiyyəti ildən ilə təkmilləşdirilsin və mükəmməlləşdirilsin. Lakin Təhsil Nazirliyi dərsliklərin müəllifi deyil və ona görə də bu istiqamətdə müvafiq qurumlarla, Qiymətləndirmə Şurası ilə, dərsliklərin müəllifləri ilə müvafiq işlər həyata keçiriləcəkdir. Cənab Nazir, bundan əvvəl tələbə qəbulu komissiyası ilə biraz Nazirlik arasında soyuq münasibətlər var idi, qarşılıqlı. Siz ümumiyyətlə komissiyayla işinizi necə quracaqsınız bundan sonra? Sizin sualınız birinci hissəsi sual kimi yox, bəyanat kimi oldu. Ona görə ona dair mənim heç bir şərhim yoxdur. Təhsil sahəsində fəaliyyət göstərən hər bir dövlət qurumu və orqanı ilə münasibətlər qarşılıqlı hörmət, qanunun aliliyi və Azərbaycan dövlətinin və vətəndaşların xeyrinə naminə, rifahı naminə qurulacaqdır. Siz bildirdiniz ki, siz bütün 11-ci sinif məzunlarının atestatının verilməsini tərəfdarsınız. Bu il ərzində mümkün ola bilərmi? Bir də nə dərəcədə ədalətli olar ki, yəni qiymət fərqi nəzərə alınmaq? Mikrofonları gəlin aşağı salaq. Əslində olaraq, biz onun tərəfdarıyıq ki, hər bir şagird bildiyi qiyməti alsın. Və əgər bu qiymət geri kafi edirsə, 2-dirsə və s. Sadəcə olaraq bu əks olunmalıdır. Və burada nə qanunvericilik nöqtəyi nəzərindən, nə də ki, sosial ədalət nöqtəyi nəzərindən, sənin olaraq mən təhsil naziri olaraq bir problem görürəm. Amma təbii olaraq bu, dediyim kimi, biz bu təklifi rəli sürürük, qərar müvafiq qayda da veririk. Bununla bağlı, qəbul komissiyasından bağlı, en az bir razılaşma əldə edilmiş. Mən güman edirəm ki, çox düzgün olardı ki, mən yalnız öz qurumum. Biz təklifimizi bildirəndə yəqin ki, onu kütləvi informasiya vasitələri də bilibdir. Müəllimlərin məvaciblərinin artırılması üçün mən artıq qeyd etmişəm ki, bu məsələ diqqətimiz mərkəzində olacaq. Şagirdlərin bu məktəbə qəbulu ilə bağlı bir iki yenilik gözlənilir. Sualınızı başa düşmədim. Birinci sinifə qəbul olan şagirdlərin məktəbə qəbul olmaqla yeni nəsə yenilik var. Siz yaşadığı ərazi üzrə səhv edilmək. Təklif belədir ki, bu lisey məktəblərdə
yaxınlıqda yaşayan uşaqlar üçün xüsusi bir sinif yaradılsın. Onlar müsabiqədən keçməsələr də həmin sinifdə qəbul olunsun. Təklif bundan ibarətdir, bu dəyişiklik. Biz təhsil sahəsində hansısa tələskən qərarların verilməz tərəfləri deyilik, amma mən sizə deyə bilərəm ki, bu məsələ ümumiyyətlə şagirdlərin birinci siniflərə qəbul olma məsələsi yaxından araşdırılır və təkmilləşdirmələr və dəyişiklər olduğu təqdirdə ictimaiyyət bu məsələ barədə dərhal məlumatlandırılacaqdır. Cənab nazir, təşəkkür edirəm suallarınıza görə. Mən sizi əmin etmək istəyirəm ki, biz Təhsil Nazirliyi olaraq kütləvi informasiya vasitələri ilə və cəmiyyətlə münasibətlərimizi tam şəffaf və açıq şəkildə quracağıq. Siz mikrofonları aşağı salmağa öyrənsəniz, biz növbəti həftələr ərzində regular press briefinglər keçirəcəyik sizin üçün. Çox güman ki, iki həftədə bir dəfə Təhsil Nazirliyin müvafiq işçiləri, müvafiq səlahiyyətlərə malik olan işçilərinə birbaşa suallarınızın verməyə imkanı yaranacaqdır. Məlumat qıtlığı əldə etməyəcəksiniz. Hər birinizdə işinizdə uğurlar arzu edirəm. Çox sağ olun. Təşəkkürlər.